Gün açılacak ki Noruz bayramını bir defa Şuşa'da keçirilecek. O birisi Kəlbəcərdə, o birisi Ağdamda, o birisi Füzulidə, o birisi Cəbrayılda, Nankivanda, Qubadlıda. Əminəm ki belə də olacaqdır. Bugün bir şeyə kədərlənirəm ki, atam bu günü görə bilməyib. Ancaq bilirəm ki, onun ruhuşa, necə ki, bütün vətən həsrəti ilə yaşamış və həyatdan getmiş bu azad edilmiş torpaqları görməyən minlərlə, on minlərlə məcburi köçkünlərin ruhuşa, şəhidlərimizin ruhuşa, biz şəhidlərimizin qanını yerdə qoymadıq, qanını aldıq və əcdadlarımızın ruhunu şad edək. Bu il Xarı Bülbül festivalında Ulu Öndərin Şuşa haqqında tarixi sözlərindən bir hissəsi video formatda təqdim edir. Hər birimiz o anları xatırlayır. Necə böyük inamla, necə böyük sevgi ilə Heydər Əliyev deyirdi ki, biz Şuşaya qayıdacağıq. İnanın ki, qayıdacağıq. O özü inanırdı, bizi də inandırırdı. Bizə də onun inamı, xalqın iradəsi əlavə güc verdi və bugün biz buradayıq, bu müqəddəs torpaqdayıq və qeyd etdiyim kimi bundan sonra bu torpaqlarda Azərbaycan xalqı əbədi yaşayacaq. Bundan sonra Qarabağda Azərbaycan muğamı əbədi səslənəcək.